Qubanın Qırız kəndinin əhalisi yalnız 3 ildən bir bitən bitkilərlə faydalı duz hazırlayır. Qırızlar bunu yeməklərə dad vermə məqsədi ilə etsələr də, tərkibindəki otlar sayəsində duz dərdlərə dərman olur. Belə ki, adi duz qurudulub xırdalanan çəkliyotu, kələmir və cirə bitkiləri ilə qarışdırılır. Yeməklərə dadlandırmaq üçün vurulur. Duza qatılan cirə, ətriyyatda, qida və əczacılıqda istifadə olunur. Cirə iyun-iyul aylarında çiçəkləsə də meyvələri avqust-sentyabr aylarında yetişir. Dərman kimi cirənin meyvəsindən istifadə olunur. Xalq təbabətində çay kimi dəmlənib içildikdə soyuq dəymə, asmanın qarşısını almaqda, eləcə də xroniki mədə-bağırsaq xəstəliyinin müalicəsində köməklik edir. Kəklikotu isə orqanizmi onkoloji və ürək-damar xəstəliklərindən qoruya bilir. Dəmirin zəngin mənbəyi sayıldığına görə, anemiya xəstələrinə də məsləhət görülür. Bu bitkidə olan kalinin yüksək konsentrasiyasına görə isə, o arterial təzyiqi normallaşdırma gücünə malikdir. Dəri, sinir xəstəlikləri və əzələ spazmalarında geniş istifadə olunur. Bu maddə həm də nevrit, sebariya, dermatiti və qlasis zamanı çox xeyirlidir. Sidik qovucu təsirə də malik olan bu bitki orqanizmi qocalmadan qoruyur və qıcolmaları aradan qaldırır. Orqanizm üçün çox faydalı olan kələmiri isə qırızlılar 3 ildən bir yığırlar. Bütün gələnəklərə sadiq qırızlılar istər bitkilərin qurdulmasında, istərsə də duzun hazırlanmasında yalnız əl əməyinin, bir də ata-babalarından onlara miras qalan üsuldan yararlanırlar.